Qarabağ Almaniyada Freiburga qarşı keçirəcəyi UEFA Avropa Liqasının qrup mərhələsinin ilk tur oyunu öncəsi son məşqə çıxıb. Europ Park stadionunda baş tutan hazırlıq prosesinin ilk 15 dəqiqəsi media nümayəndələri üçün açıq olub. Qarabağının baş məşqçisi Qurban Qurbanov Freiburga qarşı keçirəcəkləri UEFA Avropa Liqasının qrup mərhələsinin 1-ci tur oyunundan əvvəl mətbuat konfransı keçirib. Məşqçi bildirib ki, ciddi rəqiblə qarşılaşacağıq və futbolçularıma inanıram. Həqiqətən çox ciddi bir komandaya qarşı oynayırıq və bizim ilk oyunumuzdur. İstəklik, həvəslik və çox istəyirəm ki, bu səviyyədəki oyunları ə e, yaxşı bir e, bu gün komandalara qarşı yaxşı bir e, səviyyədə keçirək. Hansı ki yaxşı mübarizə aparaq meydanda və maksimum çalışıb öz istədiklərimizin nəçə olmasa müəyyən faizini meydanda etməyə və bunun üçün futbolçularıma inanıram. Hazırıq buna. İnşallah ən azından sabah inanıram ki qızlar keşləri yaxşı oyun göstərdi. GD-dəki sentyabrın 8-i təşkil olunacaq Frayburg-Qarabağ maçı Bakı vaxtı ilə saat 23:00-da başlayacaq.